gəlişi özü ilə birlikdə bir sıra problemləri də gətirir. Elə bunlardan biri də gün vurmadır. Sevimli günəş bəzən əsl təhlükə mənbəyinə çevrilir və gün vurma isə bir sıra fəsadlara gətirib çıxarır. Bir neçə gündür ki, ölkə ərazisində anormal istilər müşahidə olunur, hətta temperatur normadan 6 dəfə çox olub. Elə gün vurma ilə əlaqədar həkimlər əhaliyə müraciət etməyə davam edirlər. Belə ki, onlar bildirirlər ki, səhər saat 10-dan axşam saat 4-ədək açıq havada gəzməyin. Sinoptiklər ölkə ərazisində temperaturun yüksələcəyini proqnozlaşdırırlar. Hərarətin qalxması meteo-həssas insanlar üçün diskomfort yarada bilər. Ona görə də gün vurmadan qorunmağın vacibliyi bir daha ön plana çəkilir. Həkimlərin müraciətlərinə baxmayaraq, əksər insanlar günün istənilən saatlarında açıq havaya çıxırlar. Bu da gün vurma ilə nəticələnir. Bir sıra hallarda gün vurma hətta ölümə gətirib çıxara bilər. Terapevt Günay İsmayılovanın sözlərinə görə, gün şüasına məruz qalma müddətinə görə gün vurmanın 3 dərəcəsi var. Yüngül dərəcədə dediyimiz kimi əsasən baş ağrı, baş gicəllənmə, göz qabağında qaralma, ürək bulanma, qusma da baş verə bilir. Orta dərəcədə isə bütün bu dediyimiz şikayətlər daha şiddətli olur. Yəni şiddətli baş ağrı, şiddətli baş gicəllənmə, ürək bulanma, qusma və bədən hərarətinin yüksəlməsi 39-40 dərəcəyə qədər bədən hərarəti yüksələ bilir. Huşun müxtəlif dərəcədə pozulmaları, hətta huşun tam itirilməsini də görə bilirik. Yardım göstərilmədikdə ağır vəziyyətlə rastlaşa bilirik. Yəni gün vurmanın ağır dərəcəsi zamanı çox təhlükəli bir vəziyyət yaranır. Bu zaman ürək damar sistemi tərəfindən çatmamazlıq, tənəffüs çatmamazlığı, hətta ürək dayanması da görülə bilir. Daxili xəstəliklərin müalicəsi üzrə mütəxəssis Nurlan Hüseynov isə bildirdi ki, gün vurma hər yaşda və cinsdə olan insanlara təsir edə bilər. Ümumilikdə isə risk kateqoriyasına artıq bədən çəkisi olanlar, yaşlı insanlar, uşaqlar, körpələr, o cümlədən həddən artıq fiziki işlə məşğul olanlar, spirtli içki, yuxu dərmanları qəbul edənlər, habelə zəif qidalananlar daxildir. Xüsusilə xronik xəstəliyi olan insanlarda bunlara aiddir təzyiq, şəkər, xərçəng xəstəliyi olanlar, qaraciyər böyrü xəstəliyi olanlarda bu risk daha çox artır və 60 yaşın üstündə və 5 yaşın altında olan insanlarda xüsusilə gün vurma riski çox artır. Bütün yaş qruplarında istər xəstəliyi olsun, istər olmasın, uzun müddət günəş altında qaldıqda gün vurma riski çox artır. 2023-cü ilin statistikasına əsasən Azərbaycanda may ayının 24-dən avqustun 13-ədək 108 nəfər gün vurmaya məruz qalıb. Onlardan 49-u qadın, 59-u isə kişi olub. Dünya üzrə isə bu rəqəm 15 milyondan çox olub.